İlk əlcəklər Misirdə hazırlanmışdı. O dövrdə əlcəklər barmaqsız, sadəcə torba şəklində hazırlanırdı. Beləliklə, Misir xanımları bu üsulla əllərini işdən, oddan və yeməkdən qoruya bilirdilər. İspanlarda kübar təbəqənin nümayəndələri papa və kralların yanında olarkən əlcək taxmırlar. Həmçinin kilsə, dəfn mərasimində, faciəvi hadisələrdə və bayramlarda əlcək taxılması xoş hal deyil. Əlcəyin simvolik mənası var. Hər hansı insanla üz-üzə gələndə əlcəyi çıxarmaq lazımdır. Müasir dövrdə xanımlar kişilərlə salamlaşarkən əlcəyi çıxarmalıdırlar. Bu bir mədəniyyət nümunəsidir.